Aşıq sənəti böyük bədii təsir gücünə malik milli dəyərlərimizdəndir. Bu sənət növü 2009-cu ildə UNESCO-nun qeyri-maddi mədəni irsin reprezentativ siyahısına da daxil edilib. Qərbi Azərbaycan aşıqları da Azərbaycanın aşıq sənətində öz sözünü deyən parlaq nümayəndələri ilə tanınır. Aşıq Alı, Aşıq Ələskər, Miskin Abdal, Aşıq Bəhmən Göyçəli kimi bir çox Qərbi Azərbaycandan olan sənətkarlar müdrik, doğma və rəngarəng yanaşmaları ilə bu sənətə böyük töhfələr veriblər. Azərbaycan aşıqlarının səsi sədası, şöhrəti öz yaşadıqları mahallara aşıb, dillərə dastan olub. Bugün soydaşlarımız Ermənistandan zorla deportasiya edilib, öz doğma torpaqlarından aşıq məktəbinin beşiyi sayılan Qərbi Azərbaycandan uzaqda olsalar da bu sənəti yaşatmaqdadırlar. Qərbi Azərbaycan icmasında keçirilən ümidindən, arzusundan dönməyən Vətəndən Vətənə adlı konsert proqramı da bunun əyani göstəricisidir. Mədəniyyət və İncəsənət Universiteti ilə birgə təşkil olunan musiqili tədbirdə Azərbaycanın tanınmış incəsənət xadimləri iştirak ediblər. Qərbi Azərbaycanlıların yurt sevgisini, soykökünü özündə əks etdirən bir-birindən maraqlı aşıq musiqisi səsləndiriblər. Gündəz Hacıyeva, Cavid İsmail, Medeniyet haberleri.